Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə məxsus avtomobil yollarının mühafizə xidməti publik hüquqi şəxsə çevrilmə yolu ilə yenidən təşkil edilib. Bu barədə Prezident İlham Əliyev fərman imzalayıb. Sənədə əsasən yeni qurum agentliyin balansına verilən avtomobil yollarının, eləcə də körpülərin, tunellərin və digər yol qurğularının qorunmasını təşkil edir. Onun ləğvi və yenidən təşkili ilə bağlı təsisçinin səlahiyyətləri dövlət başçısına, publik hüquqi şəxslər haqqında qanunda nəzərdə tutulan digər səlahiyyətlər isə agentliyə həvalə edilib.